Bugün səhər saatlarında Azərbaycan Respublikasının vətəndaşı 81-ci il təvəllüdlü Babayev Zabil Qabiloğlu Füzuli rayonunun işğaldan azad olunmuş ərazisində olarkən piyada əleyhinə minəyə düşüb. Bu barədə Azərbaycan Respublikasının Baş Prokurorluğu, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi və Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyi birgə məlumat verir. Nəticədə ağır dərəcəli bədən xəsarətləri alaraq hər iki ayağı travmatik amputasiya olunub. Prokurorluq və polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Məhkəmə tibbi ekspertizası təyin edilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Hazırda faktla bağlı Füzuli rayon prokurorluğunda araşdırma aparılır.